Vətəndaşların böyük qismi pula ehtiyac duyduğu zaman banklara üz tutur. İstehlak krediti problemlərin tez və müvəqqəti aradan qaldırılması üçün əlverişli yoldur. Lakin kredit borcu ilə bağlı çətinlik yaşayan xeyli insan var. Borçlu ödəniliklərini yerinə yetirmədiyi təqdirdə məhkəməyə verilə bilər. İnzibati Xətalar Məcəlləsinin 528-ci maddəsinə əsasən həmin borcu barəsində məhkəmə tərəfindən 500 manatdan 1000 manata qədər miqdarda cərimə tətbiq edilir. Eyni zamanda onun şəxsiyyəti nəzərə alınmaqla bir ay müddətinə qədər inzibati həbs cəzası tətbiq edilə bilər. Vəzifəli şəxslər üçün bu cərmənin məbləği 1200 manatdan 2500 manata qədər və hüquqi şəxslər üçün 3000 manatdan 5000 manata qədər müəyyən edilmişdir. Əgər borçlu cərimə yaxud inzibati həbsdən sonra yenidən borcunu ödəməkdən imtina edərsə, icra məmuru yenidən məhkəməyə müraciət edə bilər. Bu zaman isə cinayət məcəlləsinə əsasən onun barəsində cərimə, islah işləri və ya azadlığın məhdudlaşdırılması, 3 ilə qədər azadlıqdan məhrum etmə cəzaları tətbiq edilə bilər. Bəs vətəndaş borcunu həbsə girdiyi üçün ödəyə bilmirsə, problem necə həll olunur? Əgər borcunun hər hansı bir əmlakı olmazsa və yaxud da ki, borcun yönəldilə biləcəyi hər hansı bir deyək ki, üçüncü şəxslərdə vəsaitimi, banklarda olan hər hansı bir depozitimi olmadığı təqdirdə, o zaman icra sənədinə aidiyyatı üzrə cəza çəkmə müəssisəsinə yönləndirəcəkdir və cəza çəkmə müəssisəsində əgər borclu işlə təmin edilmişdirsə və əmək haqqı alırsa, icra haqqında qanunun 65-ci maddəsinə əsasən həmin borclunun əmək haqqısının 50% miqdarda tutulmalar aparılaraq banka, kreditora olan borcunun ödənilməsinə yönləndiriləcəkdir. Onun mülkiyyətinə və zamini varsa zamininə və ya digər gəlir mənbəyi varsa digər gəlir mənbəyinə yönəldilə bilər. Əgər məhbus hər hansı bir təqaüd, hər hansı bir ödəniş əldə edirsə, həm ödənişi yönəltməklə kredit borcu bağlana bilər. Əgər məhbusun hər hansı gəlir mənbəyi yoxdursa, azadlığa çıxdıqdan sonra barəsində icra tədbirləri qüvvədə qalır. Günel Məmmədyarlı, İlkin Məmmədov.